Əgər bu hərəkət edə bilmirsinizsə, 6 il ərzində sağ qalma şansınız azdır. Klinik araşdırmaya əsaslanan tədqiqat İsveçrədə ixtisaslaşmış alimlər tərəfindən aparılıb. Diz əyilməsinin 90 dərəcəsindən daha aşağı oturma qaydasında, bardaş formasında 1 dəqiqə ərzində oturub qalxmaq testi sosial şəbəkələrdə viral olub. 1 dəqiqə ərzində oturub qalxmaq. Bu hərəkət ürək-damar sistemi və fiziki sağlamlığınızın ən yaxşı göstəricisidir. Alimlər iddia edir ki, bu testi dəstəksiz edə bilsəniz, indidən belə 6 il yaşayacağınıza zəmanət verilir.